Ümumi vəziyyət necədir? Yaxşı. Neçə faiz yaxşısınız? Tam yaxşıyam. Tam yaxşısınız. Tam yaxşı olmaq nə deməkdir? Əvvəlki halıma baxanda indi çox yaxşıyam. Nə şikayətlə müraciət etmişdiniz bizə? Əvvəlki halımda panik atıb, hər şey elə bil ki ölüm halında fikirləşirdim hər anına. Hər dəqiqəmə ölüm olacaq, çox fikirləşirdim hər şeyə. Bir nöqtəyə zillənib qalıydı gözlərim. Çox fikirləşirdim. Ancaq sizin yanınıza gələndən sonra hal-hazırda normal vəziyyətə düşmüşəm. O vaxtı 2020-ci ildə söhbət gedirdi. 3 il əvvəl gələrkən tez-tez ölüm haqqında fikirləşərdiniz. İş görmək həvəsiniz yox idi. Gecələr tək qala bilmirdiniz, elə deyilmi? 2019 dekabr ayında və 2020-nin iyun ayında depresiv şikayətlərinizin tam tərsi şikayətlər olmuşdu. Nə olmuşdu onlarda? Çox əsəbi idiniz. Əsəb oldum, vurdum, sındırdım evdə, qanlar azadı. Aha, başqa? Çox əsəb, agresiv olmuşdu, dəhşətli dərəcədə. Aha, başqa nə var idi? Nələrsə deyirdiniz? Hə, sözlər deyil. Nə deyil? Deyin bizə, bunlar eğitim amaçlıdır, insanlar bilgilənsinlər. Hə, də prezidenti ev verəcə demişdim mən. Elə bil ki, xəyallarda qurduqlarımı elə getirmişdim ki, ev veriləcə. Aha. Güzaranım yaxşı olacaq, nə mi? Belə şeylər. Hər kəsi döyürmüş. Hə, buraya düşən bacım qayma təpi yatmışam. Eləmi? Hə. İmkanlıyıq, sənə maşın alacağam deyirdiniz. Hə, oğlan demişəm, hə, biz imkanlıyıq, maşın alacağam sənə. Mənə vəh gəlib, elə deyilmi? Sonra Allah istədiyini görər, istədiyini görməz demişsiniz. Allah təkdir, Allaha inanırsınız, özünüzə vurmuşsunuz. Mən orucuda demişdim, pərdənin arxasına keçir. Eləmi? Allah təkdir, Allaha inanırsınız. Bir ara, bir ara. Siz dərmanları kəsmişdiniz. Niyə görə kəsmişdiniz? Qonşu demiş ki, kökəlirsiniz deyə dərmanları kəsmişdiniz. Orada da, bəli, orada da nə şikayətləriniz var idi? 2020-ci ildə baş ağrıları var idi. Depresiv şikayətləriniz var idi, kefsizlik şikayətləriniz var idi, deyilmi? Başınız çox ağrıyırdı, çox yatırdınız, soyuq tər basma, üşütmə, deyilmi? Bütün bunlar... Halbuki yaxşıymışsınız, qonşunun biraz da güdazına getmişsiniz siz. Amma artıq 2022-ci ildən bəri siz yaxşısınız. Elə deyilmi? Yəni, tam bir ildə yaxşısınız. Kefsizlik halları da olurmu? Yox, indi yox. Heç. Yəni, məsələn, o yaxın, ən son nə vaxt kefsizlik halları olur? Olmuyor, demək olar. Bu müalicədən sonra 6 ayda hiss eləməmişəm. Çox yaxşıyam. Süper. Həyatdan özünə qaplanırdı doktor. İndi qaplanmır. İndi yox, gəzeyim, qaynayım, qarışım camaata.